Bu gün soyuq bir payız günü. Nəfəsim havaya buxar kimi qarışır. Yavaş-yavaş dağın yolunu alıram. Uzaqda daşların arasında yüksələn bir qumbəd görünür. Gərəklisə. Hər bir adımda payızın susqunluğu ürəyimə bir pıçıltı salır. Bu məkan yalnız daş deyil, min illik xatirədir. Gərəklisə, qərə və ağ daşlardan tikilmiş o möhtəşəm bina. Elə bir ki, min illik bir sırrı qucaqlayıb dayanmışdı. İnsan yaxınlaşınca qədəmlər ağırlaşır. Çünki bu torpağın üstündə tarix ayaq altında səslənir. Gərəklisanın qapısına çatanda içimdə qərib bir hiss oyanır. Elə bir ki, bir nəfər qədimdən bir pıçıltı ilə mənə xoş gəldin deyir. Bu müqəddəs məkanın sırrı çox qədimdir. Deyirlər ki, burada yatmış olan şəxs Həzrəti İsa'nın 12 həvvarisindən biri Tateus müqəddəsdir. Tateus bu torpağa gəlib Həzrəti İsa'nın sözünü yayanda bu yol onu həm mucizəyə, həm də şəhidliğə aparıbdı. Amma bu hekayənin ən ağır və gözəl yanı Momin prenses Sanduxtun təqdiridir. Sanduxt bir genç qızdır. Ermənistan şahının qızı. Prenses Sanduxt Tateusun kəlamından tanış olanda qəlbi işığı açıldı. O Tateusun dinini seçdi. Amma bunun bədəli çox ağır oldu. Rivayət olunur ki, Ermənistan şahının tərəfindən dəstur gəldi. Qızını tutuqlayıb və işgəncə ilə öldürdülər. Onun o sığmayan ruhunu qanla kəsdilər. Amma bəzən bir insan ölür və bir inanc doğur. Tateus müqəddəs də prenses Sanduxtun təqdirini yaşadı və o da bu torpaqda şəhid oldu. Kilisanın içində gəzəndə elə bir ki, hər daş Sanduxtun göz yaşıdır. Hər quşə Tateusun duasını saxlayır. Bu bina qərinlər boyu yerdə salim qalmayıb. Zəlzələlər onu dağıldıb, gənclər onu yaralayıb. Amma hər dəfə biriləri onu təzəşdən dikib, təzəşdən ayağa qaldırıb. Gərəklisanın iki qisməti var. Qədim qərə bölümü ki, qərə bazalt daşlarından düzəlib və sonrakı ağ qisməti ki, ona əlavə olunub. Elə bir ki, gərəcicə işıqlı günü qucaqlayıb. Burada hər daşın nəqşi, hər tağın kölgəsi çox şey danışır. Danışır ki, bu məkan təhcə daş deyil, bir millətin hafizəsidir. İllər keçir, fəsillər dəyişir. Amma hər yay bu torpaq dirilir. Minlərcə həvvari, yüzlərcə ailə buraya ziyarət üçün gəlirlər. Həzrəti Tateusun təvəllüd mərasimi. Dua, sükut, gözyaşı və umud dolu bir mərasim. Işıq pəncərələrdən təhə süzür, toz dənələri havada doğru vurur. Səssizlik qalın bir örtü kimi çökür. Ayaq səslərim daşların içində uzanır. Birdən anlıram ki, səs mənə yox,
keçmişə məxsusdur. Kilisanın son tərəfində əsrlər boyu toxumları yağ halinə gətirən bir dərman var. Daş çərxlərin saf səthi minlərcə ailənin doxunuşunu hala da özündə daşıyır. O çərxlər dönəndə elə bir ki zaman bir anlıq dala gəydir. Bağışlam, dərman məyə onu üyütməkdən ötürü deyir. O fərqlidir. Yani hep bəzrək çıxardırdı, becəyi nəft o zaman. Aha. Becəyi nəft, yağ çıxardırdı, becəyi nəft istifadə edirdi. Aha, lampalarda istifadə edirdi. Aha, pəs yağdan ötürüdür. Məsələn, bərq eləyəndən 700 ilindir. Görürsən o tabloyla 8 dənə. Gördüm, mən fikirlədim dərman qədim onu üyütməkdən ötürüydü. Elə onu üyüdürdü. Onu da üyüdürdülər. Yağlı dənələrdir. Yağlı dənə mənzuru özünə nədir? Məntəqədə eyni buğda kimi əkirdilər.
Aha. O da bana kimi idi. Tökürdülər, yağ çıxırdı, yağ çıxırdı. Yağ O çıxırdı. ağır daş yoxdu, yekətli zaddı. Bəli, dərman daşını gördüm. O fırlanırdı, qovzanırdı, iki yatırırdı, yağ çıxırdı. Bildim yağ çıxırdı. Onu lampalarda zətdə istifadə edirdilər də Xırda mənzil. çıraqlarda da. Axırda çıraqlardan ötürü. Ha, pəs ona dərman imiş. Müşahhas olmaz ki, ta yazın axırın ayı müşahhas olur. 20 gün qalan, mərasimə qalan heyətli Kale Erməni İran Təbrizdə olur. Onlar gəlirlər suyu, bərgi, çadır vurmağa, hamısını Noy Mordok'ta 4000 defa gelmişti. Axı da özləri gəlirdi. Onda Müslümanı koymazlar. Bilməm, sizə rəqdən yenə qoyur. Qədəxən olur, hə? Bir gün üstünü Rusləri qoymurlar. Xırda uşaqları asıldı, şöyle bedün içərisindən. Yəni kəndə o sınırdan yuxarıya da deyirdi ki, böyle bu həyatda da hatta salavat da çalırlar. Az illərin 50 nəfər ilə ağdızlığa çəkirlər. Ağdarı oxuyur, məsələn da çapi çala, urra çəkə, nəm gül ata bu bərnaməli etirazatı. Kilisalı əcəb. Bu həyatda yox, çıxdı, işte çadırı bu. Orada o herkes öz dinine. Kilisanın içində o nahiş birini eləmirlər, çıxırlar eşikdə uşaq. Əcəb. Bizim məscid kimin lan? Onlar çox bizdən qalır, az nəzəri. Etiraz.